Öncə onu da nəzərinizə çatdıraq ki, ermənilər tərəfindən kanalımız şikayət olunur. Bizə dəstək məqsədi ilə kanalımıza abunə olub və bəyənməyinizi sizdən xahiş edirik. Pakistanın baş naziri İmran Xan vəzifədən istifa verib. Bu barədə Pakistan hökuməti məlumat yayıb. Bildirilib ki, o yeni baş nazir təyin olunana dək bu vəzifəni icra edəcək.